Gəlin sizə bir sirri açım. İstehsalçının hiləsinə aldanıb CS55-ə əlavə 500 dollar ödəməyin. Hal-hazırda qarşınızda Q05 2024 model olmağına baxmayaraq avtomobil 2025 istehsalıdır iyun ayının. Üstünlükləri: bu avtomobilin benzin mühərriki bundan üstündür. 110 at gücü. Gəlin etiraf edək, vizual olaraq da bu avtomobildə gündüz led işıqları daha gözəl görsənir. Orxan bəy, yaxından çəkiliş edin. Deməli, öndə parktronikləri var. Bir də bu avtomobildə avtoparking mövcuddur. Disklərində fərqləri var. Hər ikisi 19-dur, sadəcə görünüşləri fərqlidir. Bu avtomobili sifarişçimiz üçün almışıq. Biri yaş asfaltdır, digərsi ağ rəngdədir. Hər ikisi kərpici salonlandır. Amma siz istəsəniz açıq boz rəngdə də mövcuddur. Avtomobili əldə etmək istəyirsinizsə şirkətimizlə əlaqə saxlayın. Ən münasib qiymət, xüsusi xidmət və tez çatdırılma bizdən.